Bismillahirrahmanirrahim. Salam aziz ve değerli talebeler, hürmetli dostlar. Hoş gördük her birinizi. Her birinize güzel günler ve hoş ovqatlar arzulayıram. Bugün dersin dördüncü günüdür, yani dördüncü dersdir ve gelen hafta sadece altı bazar kurtaracak dersimiz. Yani bu ders, bu dövre sadece altı dersten ibarettir bu kursumuz. Bugün de inşallah çok maraqlı söhbətlerimiz olacak. Yaxşı, ümid edirəm size faydalı, gerekli məlumatlar verəcəm ki, hayatınızda sizin üçün aramlığa, mənəvi aramlığa səbəb olsun və psixoloji rahatlığınızı təmin etsin. Ümidim budur. Mən hal-hazırda dünənki əzizlərin yazılarını oxuyurdum. Çox sağ olun, o gözəl sözlərə görə, dəyərli fikirlərə görə həqiqətən minnətdaram hər birinizə və elə varlığınız, elə bu ki bizimləsiz varlığınız bizim ürəyimizə güc verir. Bir neçə sual gəlib, onlara çox qısa, çünki suallar biraz, əgər istəsəm çox vaxt ayıram, həqiqətən də vaxtımızı tuta bilər. Amma o suallar bizim bir şəkildə mövzumuzla əlaqədar olduğu üçün mən onları qısa şəkildə cavablandıracağım. Günel xanım yazıb ki, yazmağın faydası nədir? Düşünürəm ki, mən bəzən deyirəm ki, yazın, yazın, yazın. Ola bilər zihnə belə bir sual gəlir. Baxın, ümumiyyətlə, nəinki bu dərs, hər bir sahədə yazmaq insan üçün bir növ sabitlikdir. Bir növ sükunətdir. Misal üçün, sizə bir övladınızı göndərirsiniz mağazaya, ged nəsə al, ya həyat yoldaşınıza. Bir var deyəsiz ki, falan şey al, falan şey al, falan şey al, falan şey al, dört dənə. Görürsən, gedir, üçünü alır, gətirir. Soruşsan, bəs niyə almadın, deyir, yadımdan çıxdı. Və ya yol boyu bu dört dənə insanı yağ alacaq, su alacaq, qənd alacaq, nə bilim, çörək alacaq, ya kartoşka alacaq. Yol boyu beynində bunu saxlamaq üçün əziyyət çəkir. Axı, niyə özünüzə əziyyətə salırsınız, yazın, rahatlayın, yazın, heç vaxt yadınızdan çıxmasın, telefon nömrəsi, hə, mən yadımda saxladım. Niyə yadında saxlayıb özünə əziyyət verirsən? Yaz, yaz, əziyyət çəkib beynində nəyisə əlavə şey saxlamaq məcburiyyətində olmayasan. Əzizlərim, hədislərimizdə də var ki, yazmaqla elmi zəncirləyin. Yazaraq elmi zəncirləyin, yazın, yazın ki, o sizin üçün aramlığa da səbəb olan məsələlərdən biridir. Xədicə xanım Ahmudova belə bir sual yazıb, yaxşı dostu necə tapmaq olar? Bu suallara qısa cavab verib, inşallah əsil mövzumuza keçəcək. Yaxşı dostu necə tapmaq olar? Bəli, ümumiyyətlə mənim sözüm budur ki, ən azı həyatınızda 4-5 dostunuz olsun, yaxşı dostunuz olsun. Necə insanlar üçün ailə qaçılmazdır, gərək ailəsi ola, insanın gərək gözəl, yaxşı ailəsi ola, eyni zamanda insanın ailəsinin kənarında neçə yaxşı dostu ola, həm söhbəti ola, dərdini deyəcək, onlarla doğru gözəl vaxt keçirəcək yaxşı dostların olması lazımdır həyatda. Yaxşı dostu necə tapmaq olur? Baxın, bəzən dostlar əvvəlcədən, misal üçün uşaqlıqda böyümüşük, bizim qonşuluğumuzda uşaqlar olub dostlarımız, onlarla böyümüşük. Artıq burada biz dostu tapmırıq, dost öz-özünə, bizim qonşumuz olduğumuz üçün, bizim sinif yoldaşımız olduğumuz üçün qismən bizə dost olublar. Ya, aha, gözəl, mən özüm də əlavə danışmadım, gördüm, səs var, yəni problem olsa mən özüm buradan görürəm. Sizdən birlikdə gedəcək qabağa. Baxın, əzizlərim, bəzən dostlar bizim həyatımızda uşaqlıqdan olur deyə, onlardan böyüdüyümüz zaman ya əgər heç doğrudan da faydalı insanlar deyilsə, tam əlaqəni kəsəcək. Qismən fayda, yəni
yaxşı insanlardır. Faydadan məqsədim maddi təbii ki faydadır. Yaxşı insanlardırsa, uşaqlıq dostlarımızsa qismən əlaqəni saxlayacaq. Amma yox, doğrudan da gözəl dostluq eləyə bilərsə bizlər, onlarla mütləq dostluğu davam eləyək. Amma həyatımıza salacaq yeni dostlar ki, iş yerindən ola bilər, institutda ola bilər, sosial şəbəkələrdə ola bilər. Baxın, belə insanlar ki, istəyirik həyatımıza daxil eləyək, dostluqda neçə şey şərtdir. Dəyərlərimiz üst-üstə düşməlidir, dəyərlərimiz. Haradasa inanclarımız bir-birinə yaxın olmalıdır. Əxlaqi cəhətdən bir-birimizə yaxın əxlaqımız olmalıdır. Ki, mən tamam başqa ruhiyyədə olub, o tamam başqa ruhiyyədə olsun, bir-birimizə əziyyət eləyərik. Sədaqətli olması, vəfadar olması və bu cür müsbət xasiyyətlərə malik olmasının təbii ki, siz özünüz bu mövzuda daha professionalsınız və bilirsiniz. Hər halda dostluqda çox insan eləyə bilər, daha yaxşı dost tapmaq bacarığına malik olsun. Qardaş belədir, bacı belədir, ana, ata belədir, övlad belədir ki, biz istəsək də, istəməsək də onları Allah bizim üçün seçib. Yəni, mən deyə bilməyəm ki, mənim istəmirəm bu qardaşım olsun, bu bacım olsun, bu anam olsun, bu atam olsun, bu övladım olsun. Bu Allahın bizə təyin elədiyidir. Allahın bizə təyin elədiyidir. Amma dost belə deyil, axı, əzizim. Dostu sən seçirsən. Sən seçirsən deyə daha yaxşı dostlar seçmək şansın varkən çalış daha yaxşı dostlar həyatına daxil et. Digər bir sual da gəlmişdi Aygül xanımdan ki, nicaransılığımızın əsas daha çox maddi cəhətdən olur, daha çox ruzi cəhətdən nicaransılıq olur. Baxın, ruzini verən Allahdır. Ruzini verən Allahdır ki, Allah Taalanın bir adı da Rəzzaqdır. Amma təbii olaraq biz zəhmət çəkməliyik. Mən, sən zəhmət çəkməlisən ki, ruzi gələdə, zəhmət gələk çəkəsən. Sən zəhmət çək, səndən hərəkət Allahdan bərəkət. Qəti şəkildə nicaran olma. Qəti şəkildə, hələ indiyə qədər insan acından, susundan ölmür. Əgər insan bir hərəkət eləsə, bir zəhmət çəksə, Allahdan kömək istəsə və təbii ki, bu sahədə biraz bacarıqlı insanlardan, bilincli insanlardan da yardım alsa, artıq burada nicaransılığa heç ehtiyac yoxdur. Bizi bura qədər gətirən Allah bizi bundan da sonra qabağa aparacaq. Onun üçün ruzi üçün nicaran olmağa dəyməz. Və digər belə bir sual da soruşdular məndən sosial şəbəkədə bu dinləyici tamaşaçılarımızdan, əziz dostlardan, Elnur qardaşımız. Mən dünən söhbətimdə dedim, insanlar dəyişir, bu mövzu haqqında biraz sualları var idi. Baxın, çox diqqət edin bu məsələyə. İnsanlar dəyişir yəni nə? Bəli, özümüz də dönüb baxıb görəcək ki, adətən uşaqlıqda hansı xasiyyətimiz olub, əsas fundamental köklü xasiyyətimiz. Onlar dəyişmir çox zaman. Uşaqlıqda məsələn, mən mehriban olmuşamsa, indi də mehribanam. Uşaqlıqda əsəbi olmuşamsa, indi də əsəbiyəm. Və buna bənzər xasiyyətlər, fundamental bir sıra əxlaqlar adətən dəyişmir. Amma dəyişən nədir, əzizim? Mən ki, dünən dedim, dəyişir. Dəyişən bir, mənim duyğularım dəyişir. Mən bugün bu insandan xoşum gəlir, 3 il sonra ola bilər, xoşum gəlməyə. Belə deyil ki, hər kəs məni 3 il bundan qabaq, sən məni bəyənirdin, söhbətimi bəyənirdin, fikrimi bəyənirdin, indi niyə bəyənmirsən? İnsanlar dəyişir bu anlamda. İnsanların fikirləri dəyişir, insanların duyğuları dəyişir və təbii olaraq insanların xasiyyəti də dəyişir. Düzdür. Belə bir misal var və haradasa mən bunu qəbul edirəm, deyir o 7-sində nədirsə 70-də odur. Biraz dəyişmə prosesi ağır çəkir, amma dəyişir. Quran, din, peyğəmbər, imamlar hamısı buna görə gəlib ki, bizi dəyişsin, bizim mənfi xarakterlərimizi dəyişib müsbətə doğru yönətsin. Və mən suallara bu qədər kifayətlənirəm, keçirəm əsil söhbətimizə. Əzizlərim, bugün bir neçə faktora toxunacağım, ümid edirəm sizi yormasın bu söhbətlər, maraqlı söhbətlərdir. Həyatımızda çalışaq, həyat fəlsəfəmiz
hayat felsefemiz düzgün öhtemizde olan mesuliyeti doğru şekilde yerine getirmek olsun. Doğru şekilde yerine getirmek olsun. Bu bizim olsun hayat felsefemiz. Eğer hayat felsefemiz sadece bu olarsa, ben istəyirəm bu dünyada kef eləyəm, ben istəyirəm ləzzət alam, ben istəyirəm xoşbeş olsun. Baxın, əvvəla heç kim bizə söz verməyib ki, bu hayatta her şey əhli olacaq. Heç kim bizə söz verməyib ki, her şey elə güllü, baxçalı, çiçəkli olacaq. Və təbii ki, hayatta çətinliklərimiz də olacaq. Ona görə fəlsəfəmizi düzgün edək. Fəlsəfəmiz bu olsun hayata qarşı. Mən öhdəmə nə məsuliyyət düşürsə onu yaxşı yerinə yetirməliyəm. Mən əgər atayamsa, mən gərək yaxşı ata olam. Anayamsa, gərək yaxşı ana olam. Övladamsa, gərək yaxşı övlad olam. Qonşuyamsa, gərək yaxşı qonşu olam. Dostamsa belə, işçiyəmsə belə, rəisəmsə belə, əkinçiyəmsə belə, polisəmsə belə, hər nəyəmsə gərək öz məsuliyyətimi daha yaxşı şəkildə yerinə gətirəm. Doğru yerinə gətirəm. Bu bilirsiniz nə deyir? Bu o deməkdir ki, əgər məsuliyyətinizi yerinə gətirdiyiniz istiqamətdə siz çətinliyə də düşsəniz, nigaran olmayacaqsınız, narahat olmayacaqsınız. Çünki siz hədəfə gedən yolda, məqsədinizi, amalınızı yerinə gətirmək yolunda çətinlik çəkirsiniz. Bunu özünüzə nuşican eləyəcəksiniz. Özünüzə dərd eləməyəcəksiniz. Deyəcək ki, təbii ki, mən öncə anayamsa, ananın vəzifəsi uşaq ağlayanda gecədə ona durub süd verməkdir. Ya atayamsa, atanın vəzifəsi evə misal üçün bazarlıq etməkdir, çörək qazanmaqdır. Bu yolda artıq özün özündən daviyyət çıxmayacaqsan. Başqası üçün bu işi görsün, narahat olacaqsan, amma öz övladın üçün niyə narahat olmursan? Çünki qəbul eləmirsən. Qəbul eləmirsən ki, sən düzgün at olmalısan, düzgün müəllim olmalısan, düzgün şagird olmalısan, düzgün insan olmalısan. Hər bir sahədə, əgər həyat fəlsəfəmiz öhdəkarlığımızı, öhdəmizdə olan məsuliyyətimizi doğru yerinə yetirməkdirsə, o zaman nigarançılığa yer qalmayacaq. Bu qədər deyib keçirəm digər faktora. Diqqət. Çox önəmlidir. Çalışaq hər şeyi yaxşıya yozmağı bacaraq. Hər şey deyəndə, ya, mən istəmirəm, demək hər şey. Yəni, bir şey ki, pistir onda durub yaxşıya yoza. Demirəm, sadə olaq. Sadə olaq yox ha. Həyatda niçbin olmağı bacaraq. Həyatda olan olayları, hadisələri, gördüyümüz şəxsləri, fərdləri, onların gördüyü işləri, yaxşıya yozmağı bacaraq. Baxın, hadisələri yaxşıya yozaq. Misal üçün yəninə. Yəni, səs getdi və gəldi. Səs gəldi, səs bir anlıq getdi, gəldi. Baxın, əzizlərim, hadisə baş verib, misal üçün sənin qabın sınıb. Nə bilim, maşın harasa dəyib, evdə nəsə bir xəsarət olub, nəsə bir təbii fəlakət olub, nəsə bir hadisə olub. Həmişə bu cür düşün. Denən ki, həmişə belə denən. Denən ki, baxasın, onsuz dəyişə bilməyəcəksən. Qab vırdı, sınırdı da qutardısan, nə edəcəksən bundan sonra? Ya bir hadisə oldu da, bir fəlakət oldu, bir müsibət oldu, bir ailə bir müsibət gəldi. Həmişə bunu deyin. Denən ki, inşallah xeyir var burada. İnşallah xeyir var burada. Quran-ı Kerim buyurur Bəqərə surəsinin 216-cı ayəsi. Əsə ən təqrəhu şəyən və huvə xayrun ləkum. Çox şey var ki, siz elə bilirsiniz ki, siz elə bilirsiniz ki, o sizin üçün zərərlidir. Halbuki o sizin üçün xeyirlidir, faydalıdır. Hadisə də oldu, sən elə bilirsən, bu hadisə sənin üçün zərərlidir. Yox, əzizim, ola bilər sənin üçün faydalıdır. Çox şey var, çox şey var, bu belədir. Mütləq hadisələrə bu gözdən baxaq. Olaylara, ətrafımızda olan hadisələrə, baxın, hətta ən ağır hadisə
Misal üçün 2020-ci ildə korona gəldi. Koronanın bəlası ilə yanaşı, korona həyatımıza çox faydalar da gətirdi. Bunu artıq istəmirəm burada müzakirə obyektinə çevirəm. Hətta yəni belə bir ağır virus da görsən, özü ilə birlikdə faydalar gətirir. Əzizlərim, hadisələrə bu gözdən baxsaq, əmin olun ki, nigarançılığımızın səviyyəsi çox aşağı enəcək. Və fərdlərə qarşı necə olaq, şəxslərə qarşı. Diqqət edin, daha çox problemlərimiz burada yaşanır. İnsanlar iki növdür. Ya məntiqli insanlardır, ədəbli insanlardır, ya məntiqsiz insanlardırlar, ədəbsiz insanlardırlar. İndi bir nəfər gəldi içəri, məntiqsiz nəsə bir söz dedi, getdi. Ya ədəbsizlik elədi, getdi. Neyniyəcəksən sən? Səncə nə bilirsən nə deyəsən? Sən əgər o insanı məntiqsiz insan kimi tanıyırsansa, ədəbsiz insan kimi tanıyırsansa, belə deyə özünə, denən ki, onsuz da adam məntiqsiz adamdır. Mən onsuz da ondan bir xüsusi məntiq gözləmirdim ki, narahat niyə olursan ki? Ədəbsiz adamdır, niyə narahat olursan ki? Onsa hamı bilir də o ədəbsizdir. Əsəbi adamdır, hamı bilir də, onsuz özündən çıxır daim. Sən niyə narahat olsan, sən niyə nicaransan, sən niyə üzülürsən, özün özünə belə denən. Bax, hadisəni bu yaxşıya yozmaq deyil, bu bir mənada hadisəni olduğu kimi qəbul eləməkdir. Yaxşıya yozmaq bəzən bu mənada. Qarşı tərəf məntiqsiz nəsə danışır, sən əsəbləşirsən. Niyə əsəbləşirsən, əzizim mənim, niyə əsəbləşirsən? Zatən insan məntiqsiz adamdır. İnsan ədəbsiz adamdır, sən niyə narahat olursan? Beynində denən ki, bu onsuz budur da, bu adam paxıl adamdır, bu adam nə bilim, özündən çıxan adamdır. Bu budur, bu belə. Gəlirəm indi o biri qismə. Bəzi insanlarsa məntiqli insanlardılar, ədəbli insanlardılar. O insanlarda nə gəl məntiqsiz hərəkət gördün, ədəbsiz hərəkət gördün, belədir, bax belədir. Denən ki, ola bilər mən düzgün başa düşmədim, çünki o insan məntiqli insandır. Bəlkə mən yanıldım. Ədəbsizlik gördünsə deyirəm, bəlkə mən yanılıram, məqsədi bu deyildi və ya bəlkə fikri olmadı, içəri gedə hamıdan görüşdü, mənlə görüşmədi. Ola bilər məni görmədi, ola bilər elə bildi ki, mənlə görüşüb. Biraz olayları müsbət yönə yozaq və ya özünüzü sakitləşdirmək üçün bunu da deyə bilərsiniz ki, deyirsiniz ki, gör indi nə qədər problemi var. Özündə deyil, bu ki, bu qədər məntiqli adamdır. Bu ki, bu qədər ədəbli adamdır. Vay, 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 gör nə qədər problemi var. Özündə deyil, danışanda məntiqsiz danışdı, ya hər hansısa bir ədəbsiz deyilədi, özündə deyil. Tez öz üstünə alma, mənə görə bu işi gördü. Bilə-bilə istədi mənə qarşı tərbiyəsiz deyiləsin. Niyə axı bu işi görsün? Özün bilirsən ki, bu insan ədəbli insandır, qanacaqlı insandır. Niyə sənə qarşı bu işi görsün? Biraz yaxşıya tərəf yozaq. Biraz özümüzü sakitləşdirmək səmtinə yozaq. Çox haqqın, mən istəyirəm, yox, biləm dəqiq nədir məsələ. Baxın, biz bu dərsimizdə istəmirik deyə, mən biləm nədir. Biz bu dərsimizdə istəyirik bir mənəvi aramlığa, bir sakitliyə, bir psixoloji rahatlığa çataq. Oldu mu? Ona görə, baxın, insanların həqiqətən də problemi olur, ha? Həqiqətən problemi olur. İnsan bəzən özündə deyil. Qarşı tərəf özündə deyil, sənə istəmir bir zərər vursun. Sən istəmir incitsin, özündə deyil, başa düşürsünüz, özündə deyil. Bu şəkildə qəbul etsəniz, mənə elə gəlir ki, daha rahat şəkildə həzm eləyə bilərsiniz hadisələri. Bu da fərdlərə qarşı eləyə biləcəyimiz müsbət anlamda onların işlərini yaxşıya yozmaq. Mənim bir yaxın qonşum var, bəzən bir yerə gedəndə, misal üçün maşını yoxdur da, onu da özümdən götürürəm, deyirəm, filan yerə gedirəm, gəl ötürüm də, çatdırım səni, ya qap həyətdə görəndə, ya binada görəndə. Təsəvvür eləyirsiniz, bu maşına oturur mənim yanımda. Mən bəzən gülümsəyirəm, bir sözlə demirəm. İş yerinə çatanacaq, ya bunun məqsədinə çatdıranacaq, indi yolda bir sürücü bir səhv hərəkət eləsin, sürəti çox olsun və
veyahut bir piyada səhv yol geçsin vs. Hamıyla davadadır. Yanımda oturur, mən bir söz demirəm, mən sadəcə gülümsəyirəm, ya sözü dəyişirəm, deyirəm, hə, o söhbət nə oldu? Bu baş verir, bax bu cür. Gördün necə elədi? Gördün necə qabağa keçdi? Gördün nə pis yerdə park eləyib? Ancaq onunla bundan dava içərisindədir. Əzizim, burax özü burnu, burax özü, biraz özü rahatlıyoruz. Biraz özü rahatlıyoruz. Hətta mən bəzən belə bir söz deyirəm, diyanır. Məsələn, biri sürətdən gedir, sürətdən. Gəlib keçdi bizi. Əlbəttə, hamı gələk qaydaya əməl eləyə, hamı qanuna əməl eləyə. O bizim işimizdir, o polis tutsun, onu cərimələsin. Onun bizim işimizdir. Bizə aid olan qismin deyirəm. Bəzən gəlir maşın, gedir bu cür bəkdən. Məsələn, bir bu görsən necə bək sürüb, əsəbləşir, narahat olur. Mən deyirəm ki, bax, filan kəs, bəlkə evdən ona zəng eləyiblər, Allah eləməmiş. Deyiblər, uşaq məsələn yıxıldı, qolu sındı, tez özünü çatdır, uşaq qolu sınıb, tez çatdırmalı yox. Ya uşağın üstündə Allah eləməmiş bir isti su tökülüb, yanıb. Bəlkə zəng gəlib bu dəqiqə özündə deyil, bu sözü işləndən sonra tez minib özünü çatdırsın xəstəxanaya, özünü çatdırsın evə, iş yerindən tələsir, getsin misal üçün evdən xanımı uşağı görsün. Bəlkə budur, mən deyəndə görsən deyir, nə bilim varsa, bəlkə də. Və onda görsən, deyirəm, deməli, ola bilər də, ola bilər. Biz bilmirik ki, insanların nə hadisəsi baş verir. Bilmirik. Piyadan o səhv gedir. Deyirəm, bəlkə gözü zəifdir, görmür maşını. Ola bilməz. Bir ehtimal var da ola bilər. Bir ehtimal var. Ona görə, baxın, ətrafda olan hadisə. Mən demirəm, sadə olaq. Bu tamam başqa mövzudur. Mən deyirəm, bir az. Hamıdan davaya çıxmayaq ki. Bəzi insanlar oturub elə hamıdan davadadır. İşdə davadadır, yolda davadadır. Heç kim, yəni, heç kim haqq ola bilməz. Heç kim düzgün ola bilməz. Elə hamı səhvdir. Heç kimin problemi ola bilməz. Bu ehtimalları veririz, əzizim. Biraz özünüzü rahatladınız. Hətta bizdə hədisdə var ki, mömin yaxşıya yozar. Mömin yaxşıya yozar. 70 dəfə yaxşıya yozar hadisəni. Çalışırız bu bir hadisəni deyir, 70 dəfə yaxşıya yozar ki, bəlkə ona yaxşı bir material tapsın, çıxartsın, fəlsəfə çıxartsın. Çalışaq sizdə, bizdə bu məsələdə biraz aktiv olaq. Özümüzü rahatlatmaq üçün, ən azından özümüzü rahatlatmaq üçün. Hətta gələcəyə qarşı. Bəzi insanlar gələcəyə qarşı o qədər naumidlilər, o qədər pesimistlər. Baxır uşaqlarına deyir, mən bu uşaqlarım görəsən nə olacaq, nə olacaq? Əşi, necə yəni nə olacaq? O uşaqların Allahı var. O uşaqların özlərinin istedadları var, bacarıqları var. Yaxşı olacaq, sən niyə oturmuşsan ancaq bəd tərəfi görürsən, pis tərəfi görürsən? Lütfən yaxşı tərəfi görməyi öyrənək, Allaha təvəkkül eləməyi öyrənək, həyatla barışmağı öyrənək, biraz niçbin olmağı öyrənək, xoşbin olmağı öyrənək. Bax, bu məsələlərdə lütfən diqqətli olaq. Digər bir faktor, digər bir məsələ ki, deyirəm, bəzi sözlərimiz fəlsəfi ola bilər, bəzi sözlərimiz psixoloji ola bilər, bəzi sözlərimiz dini ola bilər, bəzi sözlərimiz praktik həyatdan ola bilər. Baxın, imkan daxilində. Az xəbərlərə baxın. O xəbərlər ki, dövlət səviyyəsindədir, dünya səviyyəsindədir, onlar heç, onları öyrənir, onları bilir. Amma bəzi insanlar, baxın, girir telefona, harada cinayət baş verib? Biləcəksən, əzim, nə olacaq? Harada cinayət xəbərləri var? Məsələn, canavar qoyunu necə yiyir, gedim ona baxım, görüm, necə yiyir. Ay, valla, bu nə psixologiyadır, bu nə beyindir. Harada görüm insanlar necə acından ölür, necə, nə bilim, bədənlərinə qurt düşür, necə filan işlər olur, filan, məsələn, filan ölkədə filan gün neçə dənə kişi öz xanımını öldürdü, nə bilim. Məxsusən bəzi ölkələrin xəbərləri ki, özünüz bilirsiniz. Ancaq, misal üçün, cinayət xəbərləri verirlər. Bəzi ölkələrdə ancaq elə bu hadisə, filancəs filancəsi öldürdü, filancəs filancəsi doğradı, filancəs filancəsi yaraladı. Bu cür xəbərlər ancaq sizə stres gətirir, ancaq sizin həyatınıza istirab gətirir. Bu hadisələr gündəlik xəbərlərdə, heç də sizin həyatınıza dəxil olan bir şeydir. Bir sıra xəbərlər var ki, sizin həyatınıza dəxil edir, ey, bax, onları bilin, öyrənin. Onsuz da onları biləcəksiniz, çünki dövlət səviyyəsində o qədər yayılacaq, siz biləcəksiniz.
biləcəksiniz. Amma bu yersiz yersiz xəbərlərin, açsa xəbərləri, cinayət xəbərləri, nə bilim kriminal xəbərlər, nə bilim falan şəhərdə falan kəs, nə bilim falan kəsi vurdu, doğradı, öldürdü. Hə, sən stresə düşsən, su içsən, nə bilim orada o ağladı, orada o narahat oldu. Niyə özünüz özünüzə niyə işkəncə verirsiniz əzizim? Öz bunu bilsiz, sizin həyatınıza nə artacaq? Bilməsiz həyatınızdan nə azalacaq? Sadəcə sizə qalan nicaransılıq olacaq. Onun özü məsulları var, polisi var, məhkəməsi var, araşdırır, əmniyyət qüvvəsi var. Hər şeydən bu şəkildə, bu negativ xəbərlər, bu mənfi xəbərlər, bunların öhdəsində getməyin, bunların sorağına getməyin, gedin elm öyrənin, bilik öyrənin, ciddi elmi məlumatlar öyrənin. Sizin həyatınıza mənəvi dəyər qatacaq, elm qatacaq, məlumat sizin şəxsiyyətinizi formalaşdıracaq, sizi artıran, sizi yüksəldən bu elmlər öyrənin. Bəli, digər bir məsələ. Digər bir məsələ ki, burada çox yenə də vacib bir məsələlərdəndir, onu toxun, onu deyirəm. Baxın, deyir bir ərəb, dəvəsini itirir, 3 gün sonra dəvəsini tapır. Allah bu necə sevinir, necə sevinir, necə sevinir. Ərəb dəvəsini itirir, 3 gün sonra tapır, necə sevinir. İndi qayıdaq 3 gün öncəyə. Qayıdaq 3 gün öncəyə. Bu ərəbin gözünün qabağında dəvəsi var. Ərəb heç sevinmir. Çünki hələ itirməyib ki, onun qədrini bilsin. Əzizlərim, bəzən bizim problemimiz bundadır ki, hər şey yanımızdadır. Sağlamlığımız, övladımız, ailəmiz, işimiz, şəxsiyyətimiz, hörmətimiz. Hər şey yeri yerindədir. Sevinmirik. İlla ki, gərək övladımızı itirək, 3 gün sonra tapaq toy bayram eləyək. Yəni, bir, məsələn, bir, ciddi bir şeyimizi itirək. Sonra tapaq sevinək, itirməmiş qədrini bilə bilmərik. Yəni, mən gərək itirəm, sonra tapanda deyəm, ay, sağlamlıq nə yaxşı bir şeymiş. Dişim ağrıyır, ağrı keçəndən sonra deyirəm, nə rahatladım, məsələn, pambığa nəna suyun sürtdüm. Tutdum dişimə, bir anlıq o ağrını götürdü. Bu bir saat, 3 gün bundan öncə heç mənim dişim ağrımırdı ki. Mən niyə sağlamlığımdan zövq almırdım o zaman? Niyə ailəmdən zövq almıram? Niyə işimdən zövq almıram? Bir an fikirləş, bunların birini itirmisən. Bir gecədə hörmətin gedib hamının yanında. Amma indi var. Bir gecədə ən yaxınını itirmisən. Amma indi yanındadır. İndi qədrin bilmirsən, acılayırsan, incidirsən, narahat edirsən, onu da özündən küstürürsən, özünü də özündən küstürürsən, onu da bezdirirsən, özünü də bezdirirsən, hamını nicaran edirsən, hamını narahat edirsən. Gələk itirəsən, sonra qədrin biləsən, indi qədrin bilə bilməzsən. Əzizim, qədrin bilək, nə qədər itirməmişik, qədrin bilək. O zaman görərik ki, hər şey yaxşı, nicaran olmuruq, rahatıq, hər şey yanımızdadır. Hər şey yanımızdadır, o zaman insan o ki vardır, ona fokuslanır. Ay Allah, mənim nə qədər nimətim var, dişim, gözüm, əlim, qolağım, gözüm, nə bilim, ayağım, evim, eşim, hörmətim, izzətim, sevgilim, ailəm, varımdır. Eba, bunlar varımdır, dostum, tanışım. Bunlar varımdır, eşidə bilirəm, indi bugün qoşulmuşam, eşidə bilirəm, eşidən qulağım var, yazmaq üçün barmağım var, gələk elə itirəm sonra, kimsə gələ bunu müalicə elə düzəldə, deyəm, ay Allah şükür qayıtdı barmağım yerinə, nə qədər itirməmişik, nə qədər bir-birimizi itirməmişik, nə qədər əlimizdə olan nemətləri itirməmişik, mütləq onların qədrin bilə, əzizlərim mənim. Bu da digər bir məsələ. Yeni bir faktora keçirəm.
bu çok yine de hayatımızda vacib meselelerdendir. Azizlerim, burada dediğim sözler, fikirler baxın, zähmet çekilir bunların üzerinde. Mən istemiyorum deyim, mən sizin için zähmet çekmeyeceğim. İsteyirəm deyim, fikirlerin üzerinde zähmet çekilir. Bunlar en azı 25 ilin mütaliyyası, elmi təhsil, ali təhsil səviyyəsində mütaliyyənin, fəlsəfənin, psixologiyanın, ümumi dünyəvi elmlərin hamısının bir-birinin kənarında qoyub, Quranın, hədisin, İslam marifinin, dünya təcrübələrinin, bunlar sizin üçün yığılıb deyilir, bunları yazın, saxlayın, icra edin, əməl edin, heyfdir, bunların da qədrini bilin. Digər bir məsələ ki, bax, burada istəyirəm çox vacib bir söhbətdir. Heç bir zaman bütün sərmayənizi bir yerdə cəm etməyin. Belə bir misal var, bilmirəm, eşitmişsiniz ya, yox, deyir, yumurtanın hamısını bir səbədə yığmazlar. Mən eşitmişsiniz ya, yox, siz də çox sağ olun, var olun. Mən onu ona görə deyirəm ki, yəni birlikdə daha çox vaxt keçirək. Baxın, heç vaxt yumurtanın hamısını bir səbətə, deyir, qoymazlar. Niyə? Deyir, səbət əlindən düşsə, bütün yumurtalar nəyədən gedəcək də, bütün yumurtalar qırılacaq. Heç zaman sərmayənizin hamısını eyni yerə yatırım etməyin. Bunu həm maddi anlamda misal vuracağım sizə, həm mənəvi anlamda. Maddi anlamda necə? Məsələn, siz deyim ki, pulunuz var. Gedirsiniz, birdən bütün pulunuza bir dənə bahalı maşın alırsınız. Sabah Allah eləməmiş bir dənə hadisə oldu. O maşın qəza nəticəsində, ya oğurluq nəticəsində, ya hər nədənsə birdən əlinizdən getdi. Yenə qayıdacaqsınız sıfıra. Yenə qayıdacaqsınız sıfıra. Yəni, yüzə qalxmışdınız, yüzdən düşəcəksiniz sıfıra. Amma siz gəlsəz, onun müəyyən miqdarın maşın alsanız, müəyyən miqdarın həyat alsanız, müəyyən miqdarın evi əşya alsanız, müəyyən miqdarın misal üçün banka qoysanız, müəyyən miqdarına dollar alsanız və s. Birinə bir şey olsa, o birisi ilə ürəyinizi xoş eləyəcəksiniz. Birinə bir şey olsa, o birisi ilə ürəyinizi xoş eləyəcəksiniz. Amma bütün sərmayəniz bir şey olsa, nə olacaq? Həmişə nigaran olacaqsınız. Həmişə onu, düşəcəksiniz dalınca onu üfləyə-üfləyə saxlayacaqsınız. Üfləyə-üfləyə. Amandır, misal üçün, bütün sərmayənizi yatırdırmışsınız, misal üçün, bir qızla, bir evə, bir həyətə. Ancaq bütün qulağınız olacaq, həyətin qiyməti qalxdı, həyətin qiyməti düşdü. Çünki bütün sərmayəniz ondadır axı. Amma bunu yatırım şəklində, müxtəlif şəkildə paylaşsaz, ev, həyət, maşın, nə bilim, paltar, əşya, bir şey qalxıb da başqa şeylərim var. Düşüb də başqa şeylərim var, qiymətli şeylərim. Nigaran olmayacaqsınız daim, stresində olmayacaqsınız. Gecə rahat başınızı atıb yatacaqsınız. Bu, duyğusal anlamda da belədir. Bu, duyğusal anlamda da belədir. Bütün sevginizi, məhəbbətinizi, o içinizin, o bütün ürəyinizin yağını, o bütün o duyğusunu bir nəfərin üzərinə qondurmayın. Sabah birdən çıxıb getsə, duyğusal cəhətdən məhv olmayın, nabud olmayın. Sadəcə bir dostunuz olmasın, birdən getdisə tam dostsuz qaldınız. Ən azı 4-5 dostunuz olsun ki, onlarla özünüzü xoş eləyə bilərsiniz, vaxtınızı xoş keçirdə bilərsiniz. Bir insanı sevirsənsə nə gözəl, amma digər insanları da sevməyi öyrənəcəksən. Mənim bütün həyatım budur. O getsə, qutarda sənin bütün həyatında yoxa çıxdı da. Atanı sev, ananı sev, bacını sev, qardaşını sev. Digər bir misal üçün sevəcəyin insan varsa sev, sevgini də bölməyi biləcəksən. Sevgini də bölməyi biləcəksən. Sadəcə bütün ürəyini bir insana verirsən. O insan da məxsusən hiss eləsə ki, sən ona bu qədər vurğunsan, bu qədər bağlısan, səndən su istifadə etmə ehtimalı da çoxalacaq. Və ya ən yaxşı halda istəsə çıxıb gedə, havada qalacaqsan. Onun üçün duyğusal anlamda da necə yumurtanın hamısını bir səbətə
koymazlar ki dağılsa, məhv olmasın bütün sermaye. Duyğusal anlamda da belədir, əzizim. Sevcində də, dostluğunda da bölməyi bacaracaqsan ki, o balansı qoruya biləsən. Bu da digər bir məsələ. Söhbətlər haqqında fikriniz səs yaxşıdır, mövzu dərdinizə dəyir, dəymirsə metodumuzu dəyişək, sözümüzü dəyişək. Arada məncədə baxam, görüm vəziyyət necədir, nə yerdədir. Hər şey qaydasında. Ha, gözəldirsə çox yaxşı. Davam eləyək də yana. Çox sağ olun. Davam. Çox sağ olun. Çox sağ olun. Bəli. Var olun. Minnətdaram. Var olun. İstədim sadəcə arxayın olam ki, oradasınız, orada deyirsiniz. Bizi görürsünüz, eşidirsiniz. Əla gününüz olsun. Çox sağ olun. Baxın, əzizlərim. Əxlaqi bir xəstəlik haqqında danışacağım bura. Əxlaqi bir xəstəlik. Çox sağ olun, əzizlərim. Var olun. Əxlaqi bir xəstəlik var, o xəstəlik hər kimdə olsa, o insan nicaran insandır. Çox sağ olun. Əxlaqi xəstəlik var, o hər kimdə olsa nicaran insandır. O nədir? Paxıllıq. Paxıllıq. Bilirsiniz, hər kim paxıl olsa, o həmişə nicarandır. Niyə? Filan kəs filan yerə girdi, filan işə qəbul oldu, filan ev aldı, evinə filan işə aldı, maşının təzələdi, nə bilim, filan yerdən filan özünə şey götürdü. Ya nə bilim, filan institutda qəbul oldu, ya getdi özünə filan qədər maya bıraxdı. Elədi, dəyizim, elədi. Sən niyə narahatsan? Sən niyə narahatsan? Hələ bir özünə bax. Lütfən bir ürəyinə bax. Sən niyə narahatsan? Deməli, paxıllığım var. Hamımızda bu paxıllıq hissi ola bilər. Hamımızda ola bilər. Həsadət və min şərri hasidin izə həsəd. Quranda oxuyuruq ki, ilahi pəna varram o həsəd eləyən insanın həsəd elədiyi zamandan, o paxıllıq elədiyi zamandan. Baxın, paxıllıq eləməyin sadəcə zərəri sən özvət. O insan alacaq da, inkişaf eləyəcək, qabağa da gedəcək. Sən burada için yanacaq, ürəyin yanacaq. Əzizim mənim, hər zaman bu cürdür. Deyən ki, Allah Teala hər yə öz payın verib. Özümü bu cür rahatla. Allah Teala hər yə öz payın verib. Mənim öz payım. Allah Teala bu qədər məsləhət bilib mənə verib. Ya, mənim payım qabağdadır. Mənim də payım çatacaq. Mənə də növbət çatacaq. Allah mənə də verəcək. Bugün ona verib nə gözəl. Allah məsləhət bilib verib, ruzidir verib ona. Sabah Allah mənə də verəcək. Bugün Allah bu qədərə məsləhət bilir. Sabah Allah Teala yenə mənə verəcək. Özünüzü bu cür rahatladın. Özünüzü bu cür rahatladın. Deyirsə, hər kəsin payını Allah, ruzini verən Allahdır. Mənim də öz payım var. İnşallah Allah bu qədər hələ mənə bu qədər məsləhət bilib. Qabaqda hələ bilmirəm Allah mənim üçün nə böyük neymətlər saxlayıb. Mənim başqasında gözüm yoxdur. Hər kəs üçün Allah verir, nə gözəl. Sevinim hətta. Qoşurum ona sevinim. Deyim, bəhbə, nə yaxşı. Ay maşallah. Allah biraz da çox eləsin. Ay maşallah. Bax, bu cür deyəndə həqiqətən insan özü də rahatlaşar. Bunu deyin. Ay maşallah, nə yaxşı, əla, nə gözəl. Allah biraz da çox eləsin. Bax, bu cür özü rahat eləyin. Allahdan da istəyir, ilahi bizə də ver. İlahi bizə də ver. Nə vermişsən ona şükür, bundan da əlasın ver. İlahi sənin rəhmətin də genişdir, sənin ruzun də boldu. Bu şəkildə Allahla müamilə eləyiniz ki, Allah da özü sizə hər zaman kömək olacaq. Bəli. Digər bir məsələ də deyim, sonra ev tapışırıqını deyim və sizdən xudafizdə şey bugün. Baxın, əzizim. Elə təqribən dediyim söhbətlərə yaxın oldu, yaxındır deyəcəyim mövzu.
biraz elastik olmağı bacaraq. Maşın sürənlər bilir nə deyirəm. Tək skoristi qabağa getməyək. Arada bir skoristi dəyişməyi bacaraq. Elastik olmağı bacarmaq yəni nə? Bəzi insanlar, yəni bunun əksi, kaprizdilər, kapriz. Sən əgər kaprizli insan olsun, sən heç vaxt aram olmayacaqsan. Misal üçün, mən istəyirəm mənim toyum sadəcə filan şadlıq sarayında olsun. Ay bala, oranı tutublar. Yox, mən oranı istəyirəm. Olmayacaqsa mən istəmirəm. O birisini istəmirəm. Niyə bu qədər kaprizli olursan, özündə narahat olursan, ətrafı da narahat edirsən? Mən istəyirəm mənim üçün filan paydan göndərsən. Yox, o birisini istəmirəm. O göndərəcəksə istəmirəm. Niyə də niyə? Fərq nədir? Bununla onun fərqi nədir? Biz demirik, fərqi yoxdur. Amma sənin o şişirtdiyin qədər deyir axı o fərq. Sən o şişirtdiyin qədər deyil o fərq. Ona görə əzizlərim, çalışın, çalışaq, biraz seçimlərdə elastik olaq. Yox, mən deyirəm, ancaq bu institutdur, bu ixtisasdır, bu olmasa mən də oxumayacağım. Ay bala, bu olmur, ona yaxın digər bir ixtisas var, yedə onu seç. Əgərləri hövsəlin varsa, eyb yox, bir gözlü onu seç. Neynək? Yox da ya bu ya olmasa mən qutardım, getdim da küstüm hər şeydən. Bu kapriz hərəkətlərimizi lütfən qoyaq kənara. Biraz elastikli olmağı bacaraq seçimlərimizdə mütləq şəkildə biraz elastik olaq deyirəm sizlərə. Bəli, mən indi son ev tapşırıcı çox önəmlidir, bunu deyəcəm. Bugün də bazar gündür, çox sizi yormuram. İnşallah gələn 6 bazar artıq bizim son dərsimiz, kursumuzun son 6 bazarı olacaq və ondan sonra bitirəcək inşallah. Bugün son ev tapşırığı çox önəmlidir, diqqət edin. Nədir? Bunu lütfən edin, bunu lütfən edin. Baxın, nəsə yaradın. Ev tapşırığı budur, həyat tapşırığı. Nəsə yaradın. Nə demək istəyirəm? Ağac əkə bilirsiniz, Novruza da yaxındır, mən bilən bu baharda ağac əkmək fəsli gəlir. Ağac əkün. Gül əkə bilirsiniz, xanımsınız, gül əkə bilirsiniz, gül əkün. Əkə bilmirsiniz, gedin gül alın, gül alın, evə gətirin, onu yetişdirin. Gözünüzlə o gülün yetişməyin görün. Məsələn, bir həftə sulayın, 10 gün, 15 gün gələcəksiniz ki, məsələn, o çiçək açdı, böyüdü, məsələn, yarpaq çıxartdı, yarpaq açdı, ya ağac, ağacın gözünün qabağında necə böyüməsinin şahidi olun. Nəsə yaradın, nəsə özünüzdən qoyun, nəsə nə iləsə bir, belə bir hobiniz olsun. Əgər bunu eləyə bilmirsə, yazı yaza bilirsiniz, yazı. Oturun bir 3 sətir, 4 sətir yazı yazın, yaz. Özünüzdən bir 2 sətir şeir yazın. Oturun bir şeir yazın. Mən yaza bilmirəm, eyb yox da bir məşqirə. Biz demirik ki, şair ol. Bir şeir yaz. Dastan yaza bilirsən, dastan. Otur, yarım səhifəli bir hekayə yaz. Filan kəs filan elədi, filan oldu, filan oldu və filan çəkildə nəticə aldı. Xoşbəxt oldular. Bir tənə dastan yaz, 2 nəfərə də oxu. İndi deyər, hə, sən onu belə də eləyə bilərdin, o dastan axırı belə də ola bilərdi. Eyvi yox. Nəyə marağın var? Onu elə. Əgər həyətinizdə pişi var, nə bilim, küçədə bir, bilirsiniz, bir yerdə it gedir, gəlir və qorxuz da yoxdursa, ona... Əgər eləyə bilirsə, hər gün onun suyunu apara bilirsə, ona bir çörək ata bilirsə, sümi ata bilirsə, yerin tanıyırsınızsa, onu edin. Bir məşğuliyyətiniz olsun. Deyəsə, hə, məsələn, bugün pişiyin suyunu verməmişəm, ya çörəyini verməmişəm, gedim ona verim gəlim. Baxın, həyatın içində yürün biraz. Özünüzdən nəsə bir şey qoyun, bir iş görün. Özünüz gözünüzdən görürsünüz ki, nəsə bir iş görürsünüz. Bu da mənim sizə olan bugünkü ev tapşırığım. İnşallah gələn həftə 6-cı gün saat 3-də Bakı vaxtı ilə görüşmək ümidi ilə Allaha əmanət qalın.